Milli təhsil brendimizi yaratmaq üçün qarşımıza bir hədəf qoyduq. Övladlarımız görərək, toxunaraq öyrənsinlər. Sərbəst və xoşbəxt olsunlar, şən yaşasınlar dedik. Milli duyğularını itirmədən, dəyərlərə hörmət edən, vicdanlı, ədalətli, millətinə və dövlətinə sədaqətli bilgə insan yetişdirmək üçün and içdik. Hədəfimizdən yayınmadıq, yolumuzdan dönmədik, yola çıxdıq və sübut etdik ki, biz bacararıq, əzmlə, sevgi ilə hədəf konseptini yaratdıq. Hədəf İstehsan Liseyi, hədəfi böyük olanların liseyidir. Hədəfimiz, hədəfiniz olsun. Salam, hörmətli tamaşaçılar. Hədəf Liseyinin dəstəyi ilə dərs saatı verilişi efirdədir. İngilis dilindən bugünkü mövzumuz used to be used to. Ümumiyyətlə, used sözü to use istifadə etmək feil kimi və use istifadə və yaxud usage isim kimi istifadə oluna bilər. Used to keçmişdə baş vermiş, lakin bugünlərdə baş verməyən, indiki zamanla əlaqəsi olmayan hərəkətləri bildirmək üçün istifadə olunur. Keçmişdəki alışqanlıqlarımızın dəyişməsindən bəhs edərkən, used to və yaxud would feillərindən istifadə olunur. Dilimizə edərdim, edərdi kimi tərcümə olunur. Used to feilini keçmiş zamanla eyniləşdirmək olmaz. Belə ki, used to-dan fərqli olaraq, keçmiş zaman forması təkrar baş verən hərəkətləri bildirmək üçün deyil, bir dəfə baş verən hərəkətləri bildirmək üçün istifadə olunur. I used to drink much coffee every night. Mən hər axşam kofe içərdim. Keçmişdə təkrarlanan hərəkəti bildirmək üçün istifadə olunub və used to-dan sonra verb 1 feilin başlanğıc formasından istifadə olunub. I used to swim in the river a lot in my youth. Cavanlığımda çayda çox üzərdim. But I don't swim now. Lakin indi üzmürəm. İndi ilə heç bir əlaqəsi olmayan, keçmişdə təkrarən baş verən hərəkətləri bildirmək üçün used to feilindən istifadə olunub. Bu birləşmənin sual və inkar formasını to do köməkçi feilinin keçmiş zaman forması olan did köməkçi feili düzəldir və did köməkçi feilindən sonra istifadə olunmuş use feili ilkin formada istifadə olunmalıdır. She used to lie in her childhood. O, uşaqlığında çox yalan danışardı. Did she use to lie in her childhood? Gördüyümüz kimi, did, üstəgəl, mübtəda, üstəgəl, use ilkin formada olan feildən istifadə olunub. She didn't use to lie in her childhood. O, uşaqlığında yalan danışmazdı. Used to feilinin məçul növü. Used to üzərinə be feili, üzərinə participle to əlavə etməklə düzəldilir. I used to eat a lot of chocolate. Bu cümlənin məçul növü a lot of chocolate used to be eaten by me şəklində düzəldilir. Used to would feili ilə ekvivalentlik təşkil edir. Hər ikisi keçmişə aid olan hərəkətləri, keçmişdə təkrarən baş verən hərəkətləri bildirmək üçün istifadə olunur. People used to və yaxud would pass messages by doves fire in the past. İnsanlar keçmişdə məktubları göyərçinlər və yaxud od vasitəsilə göndərərdilər. Əvvəllər olan, indi ilə heç bir əlaqəsi olmayan hərəkətləri bildirmək üçün istifadə olundu. I used to like ice cream as a kid. Mən uşaq olanda dondurmanı sevərdim. Cümləsində would feilini istifadə etmək düzgün deyil. Used to feili ilə would feili arasında fərq ondan ibarətdir ki, used to həm hal, həm hərəkət bildirən feilləri bildirmək üçün istifadə olunur. Amma would feili isə yalnız hərəkət bildirən feilləri bildirmək üçün istifadə olunur. I used to own a big house. Gördüyümüz kimi, birinci cümlədə istifadə olunmuş to own, sahib olmaq, ya olmaq kimi tərcümə olunur. She used to own a big house. Onun böyük evi var idi, o böyük evə sahib idi. Burada biz used to feilini heç bir halda would feili ilə əvəz edə bilmərik. I would own a big house cümləsi yalmışdı. Hal vəziyyət bildirən feillər. Hal vəziyyət bildirən feillər love, hate, belong,
own, wish, understand, know, need, remember, appear, believe, have kimi fiiller hal vəziyyət bildirən fiillərdir. Bu fiiller used to fiili ilə istifadə oluna bilər, lakin would fiili ilə istifadə oluna bilməz. Examples: We used to live near each other. Biz bir-birimizə yaxın yaşayardıq. Gördüyümüz kimi used to fiilindən sonra hərəkət fiili istifadə olunub. When I was a child, I would play outside all day. Would fiilindən sonra bayaq qeyd elədiyimiz kimi yalnız hərəkət bildirən fiillər istifadə oluna bilər ki, play də hərəkət bildirən fiildir. Mən uşaq olanda bütün gün çöldə oynayardım. My sister used to have very long hair when she was a child. Bacım uşaq olanda onun uzun saçı vardı. Burada da gördüyümüz kimi used to-dan sonra have, yəni hərəkət bildirən fiil deyil, hal vəziyyət bildirən fiil istifadə olunub. Buradakı used to fiilini heç bir halda would fiili ilə əvəz eləmək olmaz. I would speak English fluently when I studied abroad. Mən xaricdə oxuyarkən ingilis dilində səlis danışırdım. Bu cümlədə isə would fiilini used to fiili ilə əvəz eləmək olar. Çünki would fiilindən sonra istifadə olunmuş speak fiili hal vəziyyət bildirən fiil deyil, hərəkət fiilidir. Be used to and get used to. Be used to və get used to fiili used to fiilindən fərqli olaraq özündən sonra ya verb müstəqəl ing, yəni gerund və yaxud obyekt halla istifadə oluna bilər. Sual və inkar formasını to be fiili düzəldir. Vərdiş etmək, alışmaq kimi tərcümə olunur. She is getting used to working hard. I am not used to the noise. Bu cümlənin tərcüməsi mən səsə küyə alışmamışam kimi tərcümə olunur. My brother is used to the cold. Mənim qardaşım soyuğa öyrəşib kimi tərcümə olunacaq. İndi isə mövzu ilə bağlı test tapşırıqlarına nəzər yetirək. Choose the correct variant. Nöqtələr you on Sundays. Bayaq qeyd elədiyimiz kimi, əgər cümlədə to be formasından istifadə olunubsa, to be formasından sonra used, üstəgəl, to, üzərinə, verb ing formasından istifadə olunur. A variantında used fiili doğru şəkildə istifadə olunmadığı üçün cavab variantı yanlış hesab olunur. Are you used to working? Olsaydı cümlə doğru hesab olunardı. B variantında did köməkçi fiilindən sonra used fiilinin başlanğıc formasından istifadə olunmalı idi ki, B variantı da yanlış cavab hesab olunur. C variantında did you used to working? İlk öncə did fiilindən sonra fiilin başlanğıc forması istifadə olunmalıdır. Bundan da başqa did you used to working deyil, to work şəklində cümlə tamamlanmalı idi. Did you use to working? Burada da eynən did you use to working deyil, work formasından istifadə olunmalı idi. Are you used to working? Doğru cavab Y variantıdır. Növbəti test tapşırığına baxaq. Choose the correct variant. I be rich, so I going out every night. A variantında would və was used to-dan istifadə olunub. Biz bayaq qeyd elədik ki, would fiilindən sonra heç bir halda hal vəziyyət bildirən fiil istifadə oluna bilməz. Burada isə be fiilindən istifadə olunub ki, would fiili stative verblərlə istifadə olunmur. Ona görə A variantı yanlışdır. B variantında I used to be rich, so I was used to going out every night. B variantı doğrudur. Çünki used to fiilindən sonra fiilin ilkin başlanğıc formasından istifadə olunub, ikinci hissədə isə to be üzərinə used, üzərinə to, üzərinə verb üstəgəl ing formasından istifadə olunub ki, ona görə bu test cavabı doğru hesab olunur. C variantında used to be birinci hissə doğrudur, rich, amma ikinci hissədə would fiilindən sonra heç vaxt verb üzərinə ing istifadə oluna bilməz. Ona görə C variantı yanlışdır. Əgər would fiilindən sonra fiilin birinci forması, yəni go-dan istifadə olunsaydı, bu zaman cavab doğru hesab oluna bilərdi. D variantında I am used to, bayaq qeyd elədiyimiz kimi, to be used to fiilindən sonra fiil verb ing şəklində istifadə olunmalı idi.
Əgər fail being şəklində olsaydı və ikinci hissədə used to-dan sonraki fail going şəklində olsaydı, D variantı doğru hesab oluna bilərdi. Y variantında isə I used to be rich, so I would to going. Would fiilindən sonra heç bir halda to-dan istifadə oluna bilmədiyi üçün Y variantı da yanlış cavab hesab olunur. Növbəti test tapşırığımıza baxaq. Choose the correct variant. I nöqtələr living alone. To be used to fiilindən sonra I am not used istifadə olunmalıydı ki, A variantı yanlış hesab olunur. B variantında I don't use to living, don't use deyil, cümlə didn't use şəklində olmalıydı və bundan da başqa used to live istifadə olunmalıydı ki, doğru cavab hesab oluna bilsin. C variantında didn't use to. Didn't fiilindən sonra fiilin başlanğıc formasından istifadə olunur. Ona görə C variantı da yanlışdır. D variantında I am not used to living alone. D variantı doğru cavabdır. Çünki to be fiilindən sonra used to üzərinə verb üstəgəl ing-dən istifadə olunur. Ona görə doğru cavabımız D variantıdır. Y variantında isə would fiilindən sonra fiilin ilkin formasından başlanğıc forması olan live fiilindən istifadə olunmalıydı ki, Y variantı da yanlış hesab olunur. Növbəti test tapşırığına baxaq. I nöqtələr tennis every morning. I don't play tennis anymore. Used to playing. Bayaq qeyd elədiyimiz kimi, used to fiilindən sonra fiilin ilkin başlanğıc forması olan play formasından istifadə olunmalıydı. B variantında I am used to play. To be fiilindən sonra used to üzərinə verb üzəri ing istifadə olunmalıydı ki, B variantı yanlış hesab olunur. C variantında I used to play ifadəsi doğru cavabdır. D variantında I didn't used to play. Burada didn't fiilindən sonra heç bir halda fiil keçmiş zaman formasında istifadə oluna bilməz. Y variantında isə got used to be used to ilə sinonimdir. Got used to-dan sonra istifadə olunmuş fiilin üzərinə mütləq ing formadan istifadə olunur ki, Y variantı da yanlış cavab hesab olunur. Növbəti test tapşırığına baxaq. Choose the incorrect sentence. Yanlış cümləni seçin. I can't get used to London. Get used to fiilindən sonra bayaq qeyd etdiyimiz kimi həm verb üstəgəl ing, həm də obyektal istifadə oluna bilər. Ona görə A variantı yanlış cavab hesab olunmur. B variantına baxırıq. I used to have a bicycle. I have a car now. Used to fiilindən sonra ilkin formada olan have fiilindən istifadə olunub və ikinci hissədə I have a car now zaman uzlaşması da gözlənildiyi üçün B variantı da yanlış cavab hesab olunmur. C variantında I always hated the cold weather but got used to it when I lived in Moscow. Burada istifadə olunmuş got used to üzərinə obyekt hal gəldiyi üçün bu cavab variantı da yanlış hesab oluna bilməz. D variantında she was used to her previous house. To be used to fiilinin üzərinə verb üstəgəl ing və yaxud obyekt haldan istifadə olunduğu üçün D variantı da yanlış cavab hesab olunmur. Testin şərtində bizdən yanlış cavab tələb olunduğu üçün Y variantında we would have a house by the sea variantı yanlışdır. Ona görə ki, would fiilindən sonra fiilin başlanğıc, yəni verb bir forması istifadə olunur, lakin burada istifadə olunmuş have fiili stative verb, yəni hal vəziyyət bildirən fiil olduğu üçün Y variantı yanlış cavab hesab olunur. Növbəti test tapşırığımız choose the correct variant. I have a roommate but she moved to Turkey. Burada cümlənin içərisində istifadə olunmuş have fiili hal vəziyyət bildirən fiil olduğu üçün biz bunu would fiili ilə istifadə eləyə bilmərik. Ona görə A variantı yanlış cavab hesab olunur. D variantında da would fiilindən sonra to gəldiyi üçün bu da yanlış cavab hesab olunur. C variantında I am used to üzərinə mütləq have
Üzərinə ING formasından istifadə olunmalıydı. Ona görə C variantı da yanlış cavab hesab olunur. Y variantında istifadə olunmuş used fiilindən sonra mütləq to hissəciyi istifadə olunmalıydı ki, Y variantı da yanlışdı. Doğru cavabımız B variantı. I used to have a roommate, but she moved to Turkey. Mənim otaq yoldaşım var idi, indi o Türkiyəyə köçüb. Növbəti test tapşırığına baxaq. Change the sentence into the passive voice. Cümləni məçhul növə dəyişmək tələb olunur. She used to send me a postcard every Christmas. O mənə hər Christmasda açıqca göndərərdi. A variantında was used to send. İlk öncə used to-dan sonra heç bir halda send feili deyil, send feili istifadə olunmalıdır və was used to məçhul növdə istifadə oluna bilmədiyi üçün bu variant doğru hesab oluna bilməz. B variantında I used to send a postcard every Christmas. Gördüyümüz kimi used to feilindən sonra feilin ilkin forması istifadə olunmalıdır ki, burada send feili istifadə olunmalıydı və cümləni də məçhul növdə tələb eləyirsə, burada mütləq be formasından istifadə olunmalıydı ki, B variantı yanlış hesab olunur. C variantında would feilindən sonra feilin ilkin forması gəlməliydi və cümlə would be sent olsaydı doğru olardı. D variantında I used to be sent a postcard every Christmas. D variantı doğru cavabdır. Çünki used to fiilinin məçhul növü used to üzərinə be üzərindən participle to əlavə etməklə düzəldilir. D variantı doğru cavabdır. Y variantında a postcard is used to be sending. Bu ifadə də yanlışdır. Qeyd elədik ki, to be used to üzərinə verb üstəgəl ing gəlir, lakin bu məçhul növdə istifadə oluna bilmir. Həm də burada zaman uzlaşması gözlənilməyib. Ona görə Y variantı yanlış cavab hesab olunur. Növbəti test tapşırığına baxaq. Choose the correct variant. He nöqtələr in the past. A variantında used to drink ifadəsi doğrudur. Çünki used to fiilindən sonra fiilin başlanğıc formasından istifadə olunub, A variantı testi ödəyir. B variantında used drinking. Used fiilindən sonra mütləq to hissəciyi və fiilin ilkin formasından istifadə olunmalıydı ki, ona görə B variantı da yanlış hesab olunur. C variantında used fiilindən sonra to hissəciyi istifadə olunmadığı üçün yanlış hesab olunur. D variantında was used to drink deyil, was used to drinking şəklində cümlə tamamlanmalıydı. Ona görə D variantı da yanlış hesab olunur. Y variantında didn't used to drinking, didn't use fiilinin üzərinə mütləq fiilin İlkin başlanğıc formasından istifadə olunmalıydı və yaxud bu cümlə I am not və yaxud I wasn't used to drinking şəklində olsaydı cümlə düzgün hesab oluna bilərdi. Növbəti test tapşırığına baxaq. Choose the correct variant. She used to get up early in the morning. Used to fiilindən sonra fiilin başlanğıc formasından istifadə olunub ki, birinci cümləmiz doğru hesab oluna bilər. İkinci cümlədə She would to get up early in the morning. Would fiilindən sonra heç bir halda to hissəciyi istifadə olunmadığı üçün ikinci cümləmiz yanlış hesab olunur. Üçüncü cümlədə she used to getting up early in the morning. Used to fiilindən sonra fiilin ilkin başlanğıc formasından istifadə olunmalıydı və yaxud she mübtədasından sonra to be-nin forması istifadə olunsaydı cümlə doğru hesab oluna bilərdi. She is used to cümlədə is used to fiilindən sonra mütləq verb üstəgəl ing getting up early in the morning olsaydı dördüncü cümləmiz doğru hesab oluna bilərdi. Beşinci cümlədə isə she isn't used to burada da eynən to be used to verb üzərinə ing-dən istifadə olunmalıydı ki 5-ci cümləmiz doğru hesab oluna bilsin. Ona görə doğru cümlə 3-cü cümlə hesab olunur. Bununla da dərsimiz başa çatdı. Xatırladaq ki, dərs saatı verilişi Hədəf Liseyinin dəstəyi ilə hazırlanır. Sağ olun.